Bir dənə sözü söyleyeyim. Bir nəfər yoldaş var idi, yüksək vəzifədə işləyirdi. Mən dedim ki, İlham müəllim, mən 6 ildir həmin o vəhşi balı. Deməli bu yoldaş kameranı verib uşaqlara, gedirlər bunu beşikdən çəkirlər ki, proses izlənilsin. Necə götürdülər? Bir o balı yeyirdim. Bu il gördüm ki, o balı gətirdilər, yığdım şüşə qablara, bağladım. Qapaqlar atdı, partladı. Ondan sonra mən heç nəyə inanmıram. Niyə ki? İndi mən səbəbini deyim. Bu gözünə döndüyüm bu vəhşi bal axtaranlar görür ki, bal arıda yığışıb vurdu koğuşda. Deməli, bunlar arının balın yetişmə dövrü var. Bu möhürə yığışan bal arılar tərəfindən tam möhürlənməlidir. O möhürlənməyibsə, deməli, həmin nektarın tərkində su götürülməyib. Suyun faizi 21% düşmür. Yəni bal yetişməyib. Ona görə qıcıqır. Nektarın tərkibində 63% qədər su var. Və arılar o nektarı gətirib gözlükləri dolduğundan sonra orada emal prosesi başlayır. O faizi götürürlər, sağlar 21% və bala çevirirlər. O bal yetişəndən sonra möhürləyirlər. Bu işləri yarımçıq qoyan bir ərəfədə o yoldaşlar o bahalı bol pula satdılar axı bu. Gedib onu yarımçıq yetişmiş bal götürürlər, verirlər yoldaşa. Və bal təhvil sonradan qızqırmaya məruz qalır, turşumağa başlayıb və su tərkibində. Yəni ona görə də hər şeyi diqqətli olmaq lazımdır. Əgər meşə balıdırsa, bu ən gözəl keyfiyyətli bal deyə bir şey yoxdur. Deyir ki, müəllim, balı boş yemək lazımdır, yoxsa yağla, çörəklə yemək lazımdır? Belə deyək, bax, balı istənilən qidana yemək mümkündür. Yəni ki, ət məhsullarından, meyvələrindən, bax, mən dünən də bir desert hazırladım. Balın, yəni, orqanizmə faydasını görmək istəyirsiniz, yəni, müalicə məqsədində istəyirsinizsə, səhər-səhər durursunuz, 200 milli ilı su, bir desert qaşığı bal, bir də ki, limon şirəsi azacıq və yaxud da alma sirkəsi. Bax, bu formada az qarnı səhər-səhər içəndə, bu artıq sizin bağırsaqlarınızı təmizləyəcək, qanınızı duruldacaq, qan dövranını gücləndirəcək. Bax, bütün orqanizmə güclü təsir edir. Bu müalicə məqsədində belə istifadə olunur. Amma o ki, qaldı səhər-səhər yağla, çörəklə yeyə bilərsiniz. Mən bir yaxşı zaftar dediyim yeri gəlmişkən, səhər-səhər qayğanağı bişirsinlər. Üstünə bal döksünlər, yesinlər. Olduqca gözəl bir zaftar. Bəzi bölgələr sevinlər. Burada yazıb ki, nömrənizi bizə deyin, atam asmadı. Siz zəhmət olmasa bizim direktə yazın, mən İlham müəllimin nömrəsini sizə verəcəm. Unutmayın, şabalıt balı lazımdır sizin atanıza. Hə, bu qaydada balıc var. Amma ki,